Nətərsən, nə var, nə yox? Sağ ol, eşitdim özəl şirkət qurmusan hə. Hə, lap yaxşı. Şeydir, gör nə deyirəm, səhifəniz adınız var sizin. Hə, mən bu işlərlə məşğulam da, sizin səhifənizi artırmaqla məşğulam. Hə, hə özgəyə zada geyib niyə o qədər baha pul verəsiz ki? Hə, bu cavablamadır, nə bilim video paylaşmaqdır, videonu kəşfiyyata salmaqdır. Hə, hamısı bizim əlimizdədir. Da bundan ötürü bizim komandamız var. Hə, ucuz qiymətə də qəşəng həll eləyirik da. Yəni ki, o qədər pul tökməyin bir adı yoxdur da. Prosta dedim ki, indi obyekt zad açmısan, bir də ziyan eləməyəsən da. Hə. Hə, onların elə bil ki, cavablaması, zadı, hamısı biz paketin içində şey eləyirik. Video çəkməkdir, şəkil çəkməkdir, paketdir. Da yanında içi dolu paketin içində yəni nə istəsən var da. Dedim mən özgəyə zadı şey eləmə də, yəni xəbərin olsun. Sən gedərsən birdən alladıb eləyərlər. Hə, yəni biz bu işləri görə bilirik. Sənə adamzad lazımdırsa, yəni bizim əlimizdədir. Nə bilim çəkilişə qız, zad, nə bilim nə lazımdırsa, yəni biz şey eləyək də, yəni başqası eləməsin. Hə, nömrəmi qeyd elə, nəsə bir şey lazım olsa problem deyil da, yəni bu nömrədəyəm. Hə, oldu, oldu, davay, davay. Hə, vəsə. Bunu həll elədik.